Bizim üçün dünyanın ən böyük səhnəsi siz başda olmaqla, Mehriban xan başda olmaqla Şuşada Cıdır düzündə keçirilən Xarı Bülbül festivalı idi. Çünki bizim üçün, yenə deyirəm, ondan böyük bir şərəfli bir gün yox idi. Mənim də ən böyük arzum idi ki, cənab prezident, Mehriban xan, mən anadan olduğum o kənddə uçuq da olsa o kənddə, o evdə mənim kamançamın səsi gəlsin. Kamançam səsi gəlsin. Karabağın şikestesi, el nurun çamağın sesi.